Yağış yağdı, yenə sürüşmə zonaları gündəmə gəldi. Müvafiq qurumlar bu ərazilərdə aparılan monitorinqləri bir an belə dayandırmır. Artıq ilkin ehtimallar da var. Vüsalə Xan Məhəmməd qızından eşidək. Azərbaycanın bəzi ərazilərində torpaq sürüşmələrinin aktivləşəcəyi ehtimal olunur. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Geologiya Kəşfiyyat Xidmətinin Geoloji Planlama Ekspedisiyasının baş geologu Ələmdar Piriyevin sözlərinə görə, son günlər yağan intensiv yağışlar nəticəsində bəzi rayonlarda sürüşmə qaçılmazdır. Ələmdar Piriyev deyir, Abşeron, Zığ, Astara, Muğanlı, İsmayıl və Xınalıq yolu daim sürüşmənin aktiv olduğu bölgələrdir. Ona görə də bu ərazilərə yağış yağan kimi cüzi də olsa sürüşmələr başlayır. Müəyyən sular gəldikcə, həm yağış suları, həm texniki sular gəldikcə orada demək, atılma və oturma prosesi baş verir. Zaman, yarğanın atılması baş verir. Sürüşmə təbii proses olduğundan onun qarşısını tam almaq mümkün deyil. Eksogen proseslərin baş verməməsi üçün həmin ərazilərdə iynəyarpaqlı ağaclar əkilir. Amma sürüşmələrin aktivliyini azaltmaq üçün əhali də diqqətli olmalıdır. Sürüşmə zonasında yaşayan insanlar ağacları qırmamalı, xüsusilə kanalizasiya və çirkab sularının kör-körana axıdılmasının qarşısını almalıdırlar. Bunlara riayət olunarsa, cüzi də olsa sürüşmə aktivliyi azalmış olar. Odur ki, sürüşmə zonasında yaşayan sakinlər öz təhlükəsizliyini təmin etmək üçün bu kimi məqamlarda diqqətli olmalıdırlar.